Qobo Park 2 yaşayış kompleksinde yaşayan sakinlerin hayatı təhlükə altındadır. Belə ki, 21 və 22-ci binanın arxa tərəfində gördüyünüz kimi büyük bir oyuq əmələ gəlibdir və tək bu hissədə yox. Ümumiyyətlə, binanın başladığı yerdən etibarən digər binanın ətrafına qədər hər bir ətrafda ərazidə böyük çatlar əmələ gəlib və biz burada adicə dayanarkən belə torpağın nə qədər yumuşaq olduğunu görməkdəyik. Bunun özü təhlükənin nə dərəcədə olduğunu əslində ortaya qoyur. İnanın ki, hər gün qorxu ilə yaşayırıq. Baxın, burada insan yaşamaz. Görün, o birinci dəfə olan oxşuyur. Orada dəlikləri görürsünüz. Bəli, çünki üzdən gəlib örtürlər, gedirlər. Heç onlar getməmiş, sürüşür gəlir. 4 yaşında uşaq, 3 yaşında nəvəm, bura necə bıraxım? Qorxuruq, bina da sürüşəcək, ora sürüşür, bina da sürüşür də. Nə fərqi var ki? Gedin onda, baxın o asfaltın üstünə. Gündə asfaltın qazırlar, başan dönüm. Qazırlar, ortasını doldururlar, çıxıb gedirlər. Bu batırıya yerə gedir bu bina. Və siz burada oynayanda düşünmürsünüz ki, hər hansı bir problem yaşanlar, təhlükə olar? Mən qorxmuram ki, heç. Təhlükə nə yerdədir? Bunu düzəltmək üçün hansı işlər görülür? Bu gün çalışırıq da, düzəldirik də məllim. Düzəltdirik də, bunu uşaqlar üçün doldurub hamısı arxın, daşla, kərsə ilə doldurublar. İndi biz də təmizlətdirik, su geçsin. Bəs bu əvvəlcədən yəni hesablanmamışdın bina tikiləndə və ya? Mən onu dəymirəm mən onu. Bu da gördüyünüz kimi təpədir, yağışdır, su axıb, gəlib belə deyim də, bu kanal dolub. Belə deyək də, dolmağına görə də axan suların qabağını ala bilmir. Burada torpaqda yüngülvari sürüşmə yaradır. Yəni bunun bina üçün heç bir, belə deyək də, indi yuxarıdan aşağı çəkişdirirsiniz, görsəz ki, burada bina üçün heç bir təhlükə yaradan bir şey yox.